Ağdamda da Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi təntənəli şəkildə qeyd edilib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abdəsini ziyaret edib. Sonra Ulu Öndərin müxtəlif vaxtlarda Ağdam rayonuna etdiyi səfərlərdən bəhs edən fotosərgi ilə tanışlıq olub. Dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənov Ulu Öndərin xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxarmasından danışıb. Rəsmi hissənin sonunda tədbir iştirakçıları Ulu Öndərin həyat və siyasi fəaliyyətinə həsr olunan Əsrin Adamı sənədli filmini izləyib. Mərkəzi meydanda incəsənət ustaları müxtəlif musiqi nömrələri ilə çıxış edib, sonda möhtəşəm atəşfəşanlıq olub. Sözlərində aşılıb bu milləti.